ayıb da olmasın deyəcəm ya bunu. Bu yaxınlarda Mətənə İskəndərli deyib ki, bəs mən ana olmaq istəyirəm. Deyib ki, yəni mən bunu zarafat demirəm. Hə, deyir, Zeynfira da oradaydı. Subay qadınam, deyir, həyatdır, burada nə var ki, yəni? Yenidən çox sevə-sevə, yəni ana ola bilərəm. Dünyaya övlad gətirə bilərəm. Evə xanım da dəstəkləyib onun fikrini, düzdürmü? Dünənlərdir. Həm dəstəkləyib, həm də deyib ki, hamı hamilə olmalıdır. Nəyə görə? Yəni, hamı deyəndə, necə hamı? Mən deyim də, orada yaxşı... Bak, Emil, maraqlı söhbətdir. Bak, ərəbə beləcəm. İngilisində belə bir kəlam var. Get pregnant with beautiful dreams. In due time, çevirirəm. In due time, God will give birth to it. Yəni, gözəl arzulara hamilə qalın və zamanında, vaxtı çatanda Allah onları dünyaya gətirəcək. Məsəl üçün... Ha, gözəl sözdür ya. Gözəl arzulara hamilə qalın ki, vaxtı çatanda o arzuları dünyaya gətirə biləsiniz. Allah izin verəcək ki, o analar sözü, amerikanalar sözü. Yəni, insanlar yaxşı, elə bir musiqidir, yəni bir əsərdir, rəsm əsəridir. Ona sənətkar öncədən daxildən elə bir ki, hamilə qalın. Belə başa düşün ki, hamının evladı var. Dünyanın elə ən böyük varlığı, xoşbəxtçiliyi elə olardı. Yəni ki, mənim 1 milyon dalınca qaçım, amma evimdə uşağımda problem olsa, o mənim üçün böyük dərd olur. O pul işinəyə lazım deyil ki. Amma mənim uşaqlarım sağlamdılarsa, danışıb deyib gülürlərsə, evi 3 maat olsun, əsas... Hamısı sənə uşaq qardaş, maşallah olsun. Hə? Hamısı da sənə uşaq, fırt elib burnuna çıxmək. Hə, bəxtəri yaxşı olsun, mən yenə mən uşaqlar. O bəxtəri yaxşı olmaqdan da ötürü bu şov biznesdə günah az eləmək lazım ki, sən balında olmasın səhər-səhər. Bu mirakdır.